Canım benim. Öpme Hüsma. Oğlana bir sene kadar işleyip bu sərf eləyir. İki ayda bununla dolanma. Yenə ən seçilən reseptlərlə. Qapılar bağlanır, növbəti stansiya Qazan kafe. Ən dadlılar bişiriləcək. Necədir dadı? Bal kimi də. Həftə sonlarını yeməkxanamızda keçirin. Ana, qoy bu bir piroqu qutaraq sonra yiyi də. Ay, sən əriyi görməmişsən. Allah haqqı, mən nerv oluram. Anama deyin. Ay, bala. Həndəsə dərsi keçməmişsən məktəbdə. Keçmişəm, oxumamışam. Necə siz buna düşmüşük? Keçər heyvan. Birazdan ayırbədəm. Bizim multi qırıl... Qırıl nə var? Qırıl dedim, qırıl deməkdə. Qırıl. Baş sponsor Azərsüd. Sponsor Ülker. Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar. Yeməkxana başladı. Təbiət qoynunda quşların səsi cəh, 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 qar, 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 qar. Və mən buradayım. Ema xanım, xoş gördük. Necəsiz? Salam əleyküm, çox yaxşıyam. Sən necəsən? Mən əlayım, sizi gördüm, çox yaxşı oldum. Mənə xoşdur. Tamaşaçılarla ünsiyyət məni sevindirir, həm mənim süfrəmdə, həm yeməkxanada. Yeməkxana artıq 2-3 aydır davam eləyir və artıq avqust ayının ortalarını yaşayırıq. Çox sevindim ki, verilişimiz çox baxılır, çox sevilir və sizə təmlarınızı cəmahat, türklərin sözü olmasını tərcih edir. Mənə də xoşdur və mən buradan yeməkxana tamaşaçılarını salamlayıram. Mən sizi öpürəm, mən sizi bağrıma basıram və biz bugün sizin qarşınıza nə ilə gəlmişik? Qəşək ərik piroğu, kəsmikli ərik piroğuna və qazan kotleti. Nəhayət Fərid razılıq verdi. Bəli, bəli. Amma qazan da olmayacaq. Bizim multi pişirici bir grill aparatımız var. Yəni düşündük ki, neçə vaxtı sizə ocaq yeməkləri təqdim edirik. Fərqli bir şey olsun, o ümumi buxarda bişməlidir o. Onsuz o ocaqda bişirə bilməli. Vamla. Vam xotda bişməlidir yavaş-yavaş. Ona görə qazan kotleti olacaq və onun yanında ərik. Ərikdən bir piroq hazırlayacaq dostlar. Odur ki, diqqətiniz bizdə olsun. Yeməkxana başladı. Ema xanım. Mən əvvəl deməli piroqu hazırlayaq, qoyaq bişməyə. Bəli. Və qalan vaxtımızı sərf eləyək qazan kotletinə. Biz nədə? Qazan kotletinə biz əti çəkəcəyik. Bizim... Kotleti qızardıb qoyacaqsınız. Mən elə xoşlayıram. Onda arxayınçılıqdır ki, o xorəkdə kəf olmayacaq və çox ləzzətli bir yemək olacaq. Deməli, əti çəkirik, kotleti qızardırıq. Onda piroqdan başlayırıq. Piroqdan başlayaq. Piroq üçün, bizi üçün lazım olan ərzaqlar. 150 qram yağ, 200 qram kəsmik, 4 yumurta, 1 stakan şəkər, 2 stakan un, kabartma vanil və biz indi burada 10 dənə əriyi götürmüşük. Hətta biraz artıqdır və baxa görə neçəsi bura girəcək. Deməli, buradakı qab belə olmamalıdır. Deməli, 4 künç qab olmalıdır. Müəyyən şeyi nəzərə almamışam genə mən. Yəqin gələn səfər yeməkxanaya gələndə müəyyən şeylər bura alınmalıdır. Niçin ki, mənim əzlərim, mənim xoşum gəlir dəqiqli olsun. Bu şirniyyatda əyəm, onun qabı düzgün deyilsə, deməli o şirniyyat ya tamam, həddindən artıq hündür olur, ya da ki, balaca olur, ona görə alınmır. İndi bugün biz bunu bişirəcəyik. Bizim indiki qabımız 26 dairədir və keçək işimizə. Nədən kömək eləyim sizə? Qoy, mən əvvəl əlcəklərimi taxım. Mən də burada gəlin dostlar, samavarı qalayım. Sən zəhmət olmasa sobanı yandır. Yandıraram, yandıraram. 170 dərəcəyə qoy. Ona görə ki, maşallah, əriyin xəmiri çox çətin prosesdir. Çox asan, xeyirli, faydalı. Niyə? Bir şey ki, xəmirin tərkibində kəsmik var, təsvir eləyin, gözəl bir ləziz təam olacaq. Quşların səsi əladır. Mayalı xəmir deyil ki, Ema xanım? Yox, yox. Bugün qabartmalı, hasan bir piroqdur. Və mən yumurtanı bir dənə qabı gətirim. Mənim əzizlərim. Yoxlamaqdın yenə? Məsələ o deyil ki, yumurta xarabdır. Bəli.
Ola bilər ki, yumurta da gördün. Aa, yumurta xarabdır. Yumurta xarabdır. Baxın, baxın, xarab, xarab. Sadəcə olaraq bizim bir yumurtamız azaldı. Nəyinə qədər toğun dalacaq? Həri. Yaxşı, indi taparıq yumurta. Eyb yoxdur, 3 yumurta ilə eləyərik. Hətta siz dükandan gətirəndə yumurtanı yumuyun. Amma əyəm siz başlayırsınız şirniyyat bişirməyə, o yumurta mütləq yuyulmalıdır. Niyə yuyulmalıdır? Ona görə ki, onun üstündə mümkündür ki, lazımsız olan şeylər olacaq. Bu qaydadır. Bir dəfə bu yandırıb başa çıxan biləm, nəmə? Bir dəfə siz qalıyın da nə bu samovarı? Mən? Hər kəs özünə aid olan işlə məşğul olsun. Qiyamət var, həşir var burada. Qarğalar dayanmır, yenə başlayıblar Elma xanım. İşdən qayıdan vaxtı. Elə bilərsən ki, hava sərinləşən kimi olur bura gəlirlər. Bəli. Biz dostlar çəkilişlərimizi günortadan sonraya salırıq istiyə görə. Ola bilər ki, verilişin sonuna yaxın hava qaralsın. Quşlar da axşam vaxtıdır, evə qayıdan vaxtlarıdır, başlayıblar. Bir stakan şəkər, yəni 200 qram mən götürdüm. Dörd yumurta, bir stakan şəkər, yəni 200 qram. Yaxşıca ağarana qədər çalacaq. Sonra mən bura yağ və kəsmik əlavə edəcəm. Yoxu, rəyin gedir də sən, xoşun gəlmir də, sülh olsun burada. Sülhdür də hələ ki. Sülh məramlı oğlan döyürsən sən. Bəli, Emma xanım. Deməli, mənə 150 qram yağ lazımdır. Olar sən mənə belə yardım əli bir uzadasın. Bunu mən qarışdırım, siz ona məhkəl. Sən onu çap, mən yağı həll edir. Və artıq yağ israf olmasın deyə, mən indi yağı bu formada əridəcəm, sonra unlayacam onu. İki qab bulaşdırmamaqdan ötəri və mən təbii ki, bu formanı yağlanmalıyam. Yağlıdır. Yağlı kəsmikdən istifadə edirik. Bəli. Artıq sən zəhmət olmasa, keç sol tərəfə, zəhmət olmasa və mən prosesi davam edəyim. Yumurta ilə şəkər ağardı və mən nə edirəm? Mən deməli, kəsmiyi belə və yağımızı bura əlavə edirəm. Və mən bunu, bax, belə unluyuram ki, bizim piroqda problem olmasın. Niyə? Bu material, deməli, formalar, tavalar bir balaca kapriz olur. Və mən davam edirəm bunu çalmağa.
Çok sade, çok güzel bir Hasan piroqdur. Ve siz yəqin fikir vermişsiniz ki, biz ara sıra mütəmadi piroqlar eləyirik. Piroqlar eləyirik. Ve biz bugün işlettiğimiz kəsmik çox dənəvərdir. Qəşəy yanı dənəşdi. Deməli, məsləhətdir ki, bu kəsmiyi, mən bunu bugün birinci dəfədir görürəm. Məsləhətdir ki, mənim əzlərim, belə kəsmiyi blenderdan keçirdəsiniz ya da ki, süzgəcdən. Kiba belə iri qalmasın və yenə də bizə bir problemi yoxdur bunun. Daha da dadlı olacaq. Bəli. Ümumiyyətlə, hansı xəmirdə kəsmik varsa, o xəmirlər mükəmməl olur. Və bunu düzəliş eləməkdən ötəri, mən əlimi batıracağım una. Və buna da belə bir düzəliş verəcəm. Deməli, nəzərdə alınan dördüncü yumurta indi heç nə olmasaydı, bu xəmir bir bağlıca yumuşaq olacaqdı. İndi əriyləri düzəcəyik də bura. Biz əriyləri indi, qoy mən bunu tarazlaşdıram. Ay Allah. Nə oldu? Hadi, bu gül, tumun çıxar. Ay, sənin bu cür müəllimin var yanında və mən bax bu cür nə bunları düzürəm. Ana, qoy bu bir piroqu qutaraq sonra yiy da. Ay, sən əriyi görməmişsən. Bu bala səni verənə şükür, hə? Ay, bala. Ay, bala, bala, bala. A, bala, bala. Bala deyilsən, ey, sən bəlasan. Bəla, bizə bilsən nə nominasiya verə bilərlər? Ən dalaşan cütlük, yola getməyən cütlük. Tez də barışan. Mən sənin küsə bilmərəm. Ay, bala, həndəsə dərsi keçməmişsən məktəbdə? Keçmişəm, oxumamışam. Yaxşı ki, boynu alırsan. Sonra nə indi? Bəzəyli qoy da, bəzəyli. Görəsən, orada bunu heç yerə çağıran yoxdur ki, telefona zada. Efir aparıram da, işim gücüm budur da mən. Artıq bizim piroqumuz hazır. Baxın, görün, bir çətin proses yoxdur. Çox rahat, gözəl. Deməli, piroqu hazırlamaqdan ötəri mən neynədim? Yumurta şəkərlə ağarana qədər çaldım, vanil. Olur qəşəyə ağarıb, iki dəfə artırandan sonra bura ərinmiş 150 qram kərə yağı və 200 qram kəsmi əlavə elədim, yenə yaxşı qarışdırdım və axırda bir paçka qabartma və iki stakan un. Yaxşı qarışdırandan sonra yağlanmış, unlanmış formanın içinə həmin xəmiri mən deməli, qoydum, tarazlaşdırdım. Üstünə bax, bu cür nə əriyiləri, deməli, əlavə elədim və bizim artıq piroqumuz gedir sobaya. Piroqu mən, biz deməli, Fərid 180-də qoyubdur. Mən indi onu bir balaca azaldacam. Alt, üst, 170 dərəcə. Emma xanım. Bəli. Bu qazan kotletinə pomidor lazım idi. Baxın, həyətdən yığdım. Öz əllərimlə. Necədir? Bir də yiyin də nə olar. Bu növdür də, bu gün dadına baxın həqiqət. İçinə baxın, nə dıqqıq, orqanik, tərtəmiz. Bu doğradız tökdüz, onda nə qaldı ki? Atın ağzı yiyin də nə olar. Necədir dadı? Bal kimidir. Bal kimidir? Baxma, indi onun biraz tam qızarmamağına. Başlayaq, Emma xanım. Başlayaq. İndi əti doğuyursunuz. Bəli.
İndi bunu çəkəcəyik deyəmə xanım? Mütləq, mütləq. Kotlet formasına gətirəcəyik. Deməli, soğanın biri ətə çəkiləcək, ən iri soğan. Qalanları isə indi neyinəcək? Sən görəcəksən. Sadəcə olaraq, mən fərqli olaraq neyinəcək? Mən kotleti qızardacam. Qalan artıq çox hasan, gözəl, xeyirli, pratik belə deyim. Öz yəni ki parında bişəcək, yəni ki cüzi su əlavə eləyəcək və çox möhtəşəm bir xörək çıxacaq ortaya. Burada da möhtəşəm bir çay ortaya çıxır. Yəmə xanım, çaydan içməmiş o doğranı. Baxın, pul qaldı yenə. 5 maaş qutum. Mənə o qədər qalın böyle. Yəmə xanım, qutum. Elə olmaz ki o 5 maaşı mənə verməsən. 3 maaş verdim. 5 maaş, 100-lü idi bir. Deməli, biri 100-lü oldu, biri 3 maaş oldu, biri 108 maaş. Çox gözəl xörəkdir, həqiqətən də. 2 ilə yaxındır Fəridin yanındayım. Mən qazan kotleti hazırlatdıra bilmirəm. Mən hələlik bunun üstünü örtdüm. İnanınız ki, çox bir həssas insanım. Bu hazır. Sən çayıbı iç. İşte çayıbı. Çayıbı iç. Mən də hələlik bunları doğruyum, bir-bir yığım. Dinə hə. Dedim hə. Ay sağ ol. Mən orada bir şey görürəm səndə. Bəli. Dil peynir. Bəli, dil peyniri. Mən sənə bir şey sonra deyim, onu bişirək də yeməkxanada. Dil peynirindən. Hə, bir sürpriz olsun tamaşaçılara. Sürpriz olsun. Adam həqiqə şeir yazmaq istəyir, təbiətə baxır ağızlara. Şair deyir ki... Deyir də hələ. Keçi dalıram bu bir tərəvəzlərə. Hamısını hazır eləyim vaxt itirmədən. Ona görə ki, xörəyin, kotletin mən ayrıca qızardacam. Əmə xanım, bu nədir? Gəldi, mürəbbə suyudur. Hə. Bunu nəyə niyəsiniz? Bir şey göstərəcəm. Yaxşı, qoyaq. Bu sürpriz olsun. Hər şey sürprizdir. Əlbət ki. Qoy xətələdə qalsınlar. Xatirədə? Xətələdə. Və... Yolun məhzə Xatirə xanım. Eqran qarşısından tez getməsinlər. Baxın, çox təbii verilişdir. Baxın, bizim Xatirə xanımımız pomidorlarımızı sulayır. Biz burada quşların səsinə qulaq asırıq. Xatirə xanım, belə ağaclara da verir, bu arada. Sağ olun. Orada pomidorlar nəsə kölgəyə düşdüyə qətmədi. Yəni, təbiətin mühafizəsi proqramı davam edir. Emma xanım da yavaş-yavaş doğrayır. Mən yavaş-yavaş tərəvəzləri hazırlayıram. Belə oturanda eləsən marketdəyəm, bazardayam. Dil pendiri, dil! İmişli, İsmaillı pendiri. Qatıq, bəbə peçəniyəsi. Şokolad. Kərə yağı. Səhər yemək üçün şokoladını yağlar. Ayran, sonra nə, maşallah növ o qədər, qaymaq, xamaq. İki alana biri hədiyə. İki alana ikisi hədiyə. Onda mənə qaldı. Yox, iki alana bir hədiyə. Hədə, mən elə dedim də. Sonra? Sonra? Sonra da can sağlığı. Bu çay əla gedir. Ata, salam. İşdən gəlir atan. Yorulmayız. Rəhmət keç, atam.
Üzündən hiss olunur işdən gəlirsən. Gözlərin. Allah var eləsin. Gözlər yuxudan durub. Hə, işə gedəsən indi, hə. Axşam sonu. Yorulmayasan. Qazan kotleti xörəyi var. Bəli. Yəni şamaxı da bunun bir başqa variantı xörəyi, yəni tava kebabı. Bəli. O biraz başqa cür bişir. Amma o da dadlıdır. Axtarsan görürsən ki, prinsip eynidir. Qorxma, narahat olma. Prinsip eynidir. Amma fərqliliyi var. Amma hər iki xörəyi dadlıdır. Sadəcə olaraq, buradan Şamaxı rayonunun hamısına salam deyirəm. İndi hamı bilir ki, Şamaxı rayonu gəlməyəm. Artıq 40 ildir. Şamaxı rayonunda o qədər çox üstünlük vermirlər tamat xörəklərinə, pomidor xörəklərinə. İndi yenə yayda eybi yoxdur. Haradasa nəsə hazırlayırlar. Onun üçün də çox vaxtı tava kebabını, kələm dolmasını sirkə şirə deyilən bir şeylə. Sos hazırlayırlar. Onunla yeyirlər. Onunla yeyirlər. Bəlkə çəkə bilərəm, Əmə xanım? Hə. Çayvı içdin, qutardın. Hə. Nə yaxşı? Çayvı ver, çəkim. Nə oldu, 108 manat pul verdin, çayvı istəyirsən mənlə. Bu bəzənə, Əmə. Yaxşı, nə qədər çayvı verəcəm sənə? 3 manat. Qaldı yerdə 105 manat. Görək, indi o 5 manatı nə çıxacaq? Adam anasına pul verər də, bir də gediyən. Seçdim, bir dənə biber çəkdim. Məndə dürüm oxu biber yoxdur. Biber gərək çəkməzdir. O biz niyə çəkdim, Eymə xana? Yəni, onun içində ət qalmasın da əti götürüb aparsın deyə. İndi sən elə dürüm. Biber yoxdur indi, çatmır. Bilmirəm, baxar. Var, içəridə var. Mən gətirim onu dedim. Bunlar yuvalarını sadın içində yığışır. Bunlar, indi bir də sadın içində geçirir. İndi axşam marşrut gedir, xırt taksi gözləyir. Manatlıqla gedirlər. Başa düşürünüz, neçəyə qədər indi gözümüzün qabağında uçacaq? Bunlar gedir, o birilə ağcaqanatlar gələcək də. Yəni, burada... Valla, ağcaqanat bunlara baxanda şükürlüdür. Sən çiçəyə qonursan, mən təbiət dərsində elə keçirəm, biologiyada. Arı çiçəkdən bal alır, ağaclardan bal alır. Bu ətdən... Bal götürəm, mən arı nefsalada qoyacağım. Təsəvvür elə qınan... Nə istəyirsən? Yəni, məqsədün nədir? Təsəvvür elə bal alırsan və baldan ət soğan iyi gəlir. Yox, sarımsaq yedir, arı bir sarımsaq yemişdir, bağışdır. Artıq tərəvəzlər hazırdır. Sən nə tərif fikirləşib söz deyirsən də? Həşəratlarla mübarizə idarəsinin rəhbəri Elmirə Qədirova duzdan istifadə edərək bütün həşəratların bizim ətimizdən uzaqlaşmasına nail oldu. Daha sonra onun köməkçisi Fərid Rəsul bu vəziyyətə çıxış yolu tapdı. Keç, ay heyvan, keç. Burada şirə var, ona gəlmirlər, ətə gəlirlər. Bunlar nəsə ət yeyəndilər. Hə, oğlum gəlir. Nənəsindən alaq oğlumu. Biraz oğlumla bax keçirin. Oğlum. Can, bugün bütün günü sən var, ha. Cın, cın, cın. Aç qırmızı. Canım mənim. Atam bir dənəsi. Cöm. Uşaqba Tural dayıdı. Heydər əmi. Orxan əmi. Eyman nənə də tanıysan da. Bax, suva dönərəm səni. Canım mənim. Öpmək 3 manat. Yerdə qaldı 102 manat. Gördün, necə öldürdün? Bunu öpmək üçün qiymət yoxdur. Sənə qurban olaram mən. Toğlana bilsən nə qədər işləyib bu? Suva dönərəm mən. 2000-3000 pul yığıb. Kim? Bu sərf eləyir. 2 aydır bununla dolanmıq. Axırıncı dəfə 300 manat yığılmışdı.
Nədə? Həftə yığır da. Nə qom məqrəbə gəlir hərəsi 100 manat, 200 manat, 50 manat. Deqili. Mən nə qədər vermişdim? Ha, deqili. Demir də mənə vermirdi. Atır kartıma. Elə qomlar var ki, şey eləyir. Dir gələmirəm. Bu yazır ki, şeydir, kartıma at. Can balam, can. Bu nə səsdir? Bugün bütün günü bu uşaq hıçqırır biz gələndən. Bəbə peçeniyəsi, bəbə peçeniyəsi. Uşaqla çıxmışam bazara. Həqiqət görün belə veriş harda var. Allah haqqı heç yerdə yox. Eyman ana arılar hücum edir. Eyman ana da arıdan qorxurmuş. İndi kotlet eləyir bax. Qazan kotletin, kotletin kotlet formasına gətirir. Hə, balam düpbədüz. Qırı. Ailəmiz böyükdür deyənə. Yəni mən bu gün kotletləri biraz balaca tuturam. Adəti üzrə 50-60 qramlıq kotlet ola bilər. Sənə qurban olaram nə? A gözün qataşın alaram nə? A səni dirənə şükür can. Bir şey yolla, yoxsu gəlir. Yaşıl gözlü görsənəm, göy gözlü, baba. Güzəldir, güzəl. Baş sponsorumuz Azərsüd Ayran təbii inək südündən hazırlanır və yayın isti günlərində əvəz olunmaz bir içkidir. Yeməklərimizə ləzzət qatır və bu Azərsüd Ayran yüksək texnologiya ilə əl dəymədən gigiyenik formada qablaşdırılır, istehsal olunur. Azərsüd Ayran təbii sərinlik. Dostlar, davam edirik. Emma xanım dediyi kimi biz kotletləri qızardırıq. Ən yüksəyə qoyun. Bəli. Ən yüksəkdədir. Yəni, bizə lazımdır ki, kotletlər çox su bıraxmasın. Hər iki tərəfdən tutsun özünü. Ne çünki? Xoreyi bişirəndə kəf olmasın da, xoreyin altı kəfli olmasın. Çox ləzzətli xoreydi. Mən güman edirəm ki, Fərid, bəyənəcəksən. Bunu mən beləntisini yeməmişəm. Bunu 100% bəyəndim. Sən ətər yemirsən. Anam qızardı beləmiyiz də. Şap-şap əlində elə... Valla, nə deyim mən? Mən Kama xanımın bişirdiyin yerə mən bəyənirəm. Sən niyə belə... Bəyəndim də, nə? Anam yemək bişirdi. Adam anasını bəyənməz. Gözümdən gələr, yox. Bişirdikləri. Həqiqə, Allah bütün anaların canı sağ eləsin sizin timsalınızda. Təşəkkür edirəm. Çox sağ ol, mənə çox xoşdur. Mən bir dənə də boş qabı gətirəyim. Anama deyin! Balası, gələr! Yüksəyə qoydun sən. Kotleti bişər. Bəli, bəli. Valla, mən bir şey deyim, əziz tamaşaçılar, mənim əzizlərim. Atam indi, atama deyin! Hə, buyurun. Ət inanılmaz açıq rəngdədir. Siz buna rənginə baxın. Elə bir dana toyuq cinsindəndir. Eləsə toyuq ətidir. Həqiqət, belə mən dana görməmişəm. Nəsə bunun sortu başqadır. Yəni, bu yağı biz işlədəcəyik, yəni süzəcəm onu. Amma bizə nə lazımdır ki, bu belə yüngül vari özünü tutsun. Mən bir dənə də boş qab gətirim. Bizim multi qırıl... Qırıl nə var? Qril. İşte multi-qril aparatımız budur. Yəni biz... Qril nəydi? Qril. Biz... Qril dedim, qril deməkdə. Eyb yoxdur. Emma xanım, bir dəmə onu götürəldik. Və bugün biz niyə qərara gəldik bu cür bişirməyə? İçəridə inanılmaz isti var. Sağ olsun, Fərid razılaşdı. Yeməkxanada savrimenli, müasir vəziyyətdə biz bugün xorey hazırlayırıq. Biraz fərqliyə lazımdır arada. Bu belədir, baxın, açılır bu formada. İçinə düzəcəyik.
Bireyim gelir de, Xoreydan qəşəy ətir gələndə. Həqiqət çox əladır. Qızartdım. Bir balaca deməli şey tökdüm, soğan. Soğan. Qalan birinci soğan hamısı əlavə olunur üstünə. Elə bir soğan, kotlet, soğan. Bəli. Bunu da yandırırıq. Sonu ən axırıncı şeydə yandırırıq. Bu elə bişəcək ki, həm altdan və həm üstdən bu tosterdir də. Yəni multi grill bişiricidir. Yəni bu gün multi grilldir bu. Deməli Fəridin yaxşı ağlına gəldi bu gün bu. Ona görə ki, inanılmaz istidir, inanılmaz həqiqətən də və çox sağ olsun. Bibər. Bibəri mənim əzizlərim. İstəyirsiniz, iri-iri doğrayın, xalqa-xalqa. Yəni, mən bu cür doğradım, problemi yoxdur. Və mən deməli, indi bunların üstünə kartofu düzəcəm. Elma xanım, Aycan. Niyə belə edirsiniz ki, mən bu yumruları pütöv-pütöv atağda bura, nə olacaq ki, nə ziyanı var? Hüşnü. Ataq bunları bura. Hə? Özün bilginə. Maraqlı olar. Mən onsuz da təmizlədiyim pomidoru bura qoyacaq. Kartofu da bu formada. Bizim burada ərik piroğumuz da bişir. Bir dənə baxaq. Artıq deyəsən götürmək lazımdır. Baxdı da Emma xanım. Baxın. Biraz da qalsın. Baxın. Baxın. Məncə biraz. Biraz da qızarsın. Bircə dəqiqə, bircə dəqiqə. Yaxşıdır, yerindədir. Və bu formada kartoflar düzürük. Sonda da pomidor. Sonda da pomidor. Yəni, bu da bura gəlsin. Çox qəşək bir qurğudur. Bəs də təşəkkür edirik, sağ olsunlar. Pomidorun bu orta hissəsini biz çıxardırıq. Niyə? Çünki xorəyi xarab eləyə hissə odur. Baxın, görün. Çox rahat, gözəl. Siz bunu çiğ kotletlərlə də eləyə bilərsiniz. Mən bu cürlə xoşlayıram, belə bu cürlə tamlı olur. Və göğərtini biz artıq xorəyimiz hazır olanda biz... Yağ atmayacaq da buna. Atacaq, necə atmayacaq? Kərə yağı. Bəli. Nə qədər yemək hanım, nə qədər qıraq? Özünüz kəsərsiniz. Verin, alfetini. Zəhmət olmasa, hə. Verin. Deyin nə qədər kəsin. Götürdün əlimlə. Dalaşacaq səni. İndi gör nə deyirəm. Allah haqqı. Problem yox, qoy bura. Bilmədim Allah haqqı. İncitmə məni, qoy bura. İncitmə. Dalaşmağa meyllüsüz belə. Arıların acığı səni çıxacaq. Emma xanım elə şeylərə inanır. Deyir ki, mən ondan bıçağı aldımsa, yəni bu gecə... Əsəbləşəcək, nəsə ola bilər. Yeməyə baxın. 200 qram yağ. Niyə? Ona görə ki, ət çox yağlı deyildi. Bu formada yağı hər tərəfə qoyur, yamaqlanın. Bu da belə ki, ərisin, düzdür. Və beləliklə qapılar bağlanır. Növbəti stansiya qazan kotleti. Hazır olur. Və bu belə bişir.
heç kəsə mane olmur. Çox gözəl bir xörək çıxır. Və mən səbirsizliklə gözləyirəm ki, bu xörək hazır olsun. Onun o suyu çıxacaya. Onu bir qəşəb belə batıra-batıra. Amma ora yarım stakan su biz gərək çıxdıq. Bax, o öz suyu çıxsın, sonra əlavə eləyərik. Yaxşı, qoy bu səfər sən deyən olsun. Öpələməyiz. Sənə qurban. Bıçağ nəsə başqadır. Baş sponsorumuz Azərsüd Ayran təbii inək südündən hazırlanır və yayın isti günlərində əvəz olunmaz bir içkidir. Yeməklərimizə ləzzət qatır və bu Azərsüd Ayran yüksək texnologiya ilə əl dəymədən gigiyenik formada qablaşdırılır, istehsal olunur. Azərsüd Ayran təbii sərinlik. Sponsorumuz Ülker brendi 1944-cü ildə Pötibör Peseni istehsalı ilə fəaliyyətə başlayıb. 78 illik bu əməyin nəticəsi olaraq, Ülker bugün dünyada 10 min əməkdaşı olan 9-u Türkiyədə olmaqla 13 fabrika olan dünyada ən böyük 2 Peseni şirkətindən biridir. 300-dən çox məhsul çeşidi və keyfiyyəti ilə damağımızda unudulmayan dad buraxan Ülker brendinin məhsulları dünyada 4 milyard insanın yaşadığı ərazidə istehlakçılara təqdim olunur. Uzun illərdir biz Azərbaycanlılar da Pötibör, Çoko Krem, Ülker Hanım illər albeynini sevərək yiyirik. Beləliklə qazan kotletimiz hazırdır. Yavaş, yavaş, yavaş. Bu necə göstərir tamaşaçılara? Bu belə. Çevir. Çox hər bu deməli multi varkanın hər bir belə deməli özünə məxsus xüsusiyyəti var. Sən indi hələlik yox. Sən onu hələlik söndür, təmiz. Hə, söndür. Hə. Mən birinci piroqdan başlayım. Başlayın. Bağla onun ağzını, zəhmət Oladın. Olmasa. Tam deməli, mənim əzizlərim piroqu pişirdik və mən adəti üzrə üstünə şəkər kirşanı səpmədim. Mən bunun üstünə bizim deməli yeməkxanada mürəbbənin suyu var idi. Mən o mürəbbənin suyunu çəkdim bu piroqun üstünə. Deməli, mən indi bir qıçanı kəsirəm, yumuşaqlığına baxın. Çox unikal bir şeydir, həqiqətən də sadə, gözəl. Tez başa gələn bir piroqdur. Necə də gəhə? Bunu buradan götürmək məsələsi. Və baxın, görün. Gözəllik. Rənginə, xəmirin bişməsinə çox və çox gözəldir. İslak formadadır. İslak formada, yəni indi çox, axır vaxtlar çox dəbə düşübdür. Də yemədə xoreyi sonra yiyərsən də onu. Bu, bu da xorey bişirmişəm, bu cür xorey bişirmişəm. Özün bilərsən, bizə bir pors çox qalacaq. Əla. İndi axır vaxtlar bu mətbəx aləmində çox, deməli, dəbə düşən bir üsuldur. Deməli, şəkər kirşanı səpmirlər, kimin evində əri mürəbbən suyu qalıb, şaftalı mürəbbən suyu qalıb, ağ gilas, yəni ətirli mürəbbən suyu ilə çəkirsiz piroqun üstünə və təsəvvür edin, piroq istidir, biraz da çəkir özünə, olur mühtəşəm, super. Gəldi xorəyə, mən xorəyə həm də buradan söndürürəm, məməzlərim. Çox unikal, gözəl. Bir dəqiqə deyəm, mən piroqu buradan götürüm. Bax, belə yavaş.
İcazə verməyəcəm sizə, sənə qurban, səni verənə şükür. Və bir qıraqdan yapışma yoxdur, heç nə. Baxın, görün, çox gözəl, unikal. Və mən bura bu xorəyi çəkirəm. Bəh, bəh, mənim pomidorlarım da hərliyir. Bu saat, məsələn, pomidorları da bura qoyacam. Bax, bu da hərəsini bir tərəfə. Problem məsləhət sənindir. Hazırlanmadan indi efirdən sonra yeyərik. Bir iki dənə də kotlet üstündən, bax belə. Baxın, görün, rəngi, rufu. Sizdən ayrılırıq. Növbəti yeməkxanada görüşərik. Artıq avqustun ortalarıdır, sonuna az qalıb, sentyabr, oktyabr, noyabr, dekabr, yanvar, yəni bütün il sizin qarşınızdayıq. 6-cı gün saat 12-də, bazar günü 12-də isə mənim süfrəmdə. Sağ olun, məməzləri. Mən sizə can sağlığı arzu edirəm. Mən sizin hər evə o qədər ruzu bərəkət arzu edirəm ki, bu cür gözəl təmlardan bişirib, qoyun süfrənizə, ailə üzlərinizi sevindirin. Sağ olun. Sağ olun. Baş sponsor Anzer Süt. Sponsor Ülker.